Yavaş sağ ol, yavaş. Yavaş qazə biraz. Bakıda az yaşlı uşağın sükan arxasına keçməsi müzakirələrə səbəb olub. Qalanyus xəbər verir ki, görüntülər Instagram sosial şəbəkəsində yayılıb. Belə ki, yan oturacaqda valideynin nəzarəti altında təxminən 6-7 yaşlı uşaq zıx şosesi boyunca sükan arxasına keçərək avtomobili idarə edib. Çəkiliş boyunca uşağa biraz yavaş sür deyildiyi eşidilir. Video görüntülər sosial şəbəkə istifadəçiləri arasında fikir ayrılığına səbəb olub. Bir qrup insan buna müsbət reaksiya verərək əhsən deyib. Digər qrup isə bunun həm uşaq, həm də digər hərəkət iştirakçıları üçün təhlükəli olduğunu yazaraq irad bildirib. Yavaş. Yavaş qazə biraz.